Bu talihin bura çıxmamağının səbəbkarı birinci növbədə mənəm. Qardaşı Onun Teymur. Qardaşı mənəm. Sizə də buradan üzümü tutub deyirəm. Ana olaraq və valideyn olaraq. Birinci siz hüquqlarınızı qoruyan şəxsizsə, bir valideyn kimi övladınıza ilk gündən sahib çıxsaydınız, övladınızı özündən 16 yaş böyük şəxsə ailə qurdurmasaydınız. Bir dəqiqə Şəfqə xanım, üzr istəyirəm. Sən kimsən? Kimsən? Aparırsan, Oğlun gizlənməsin, gəlsin qardaşım çıxsın ora. 16 yaş ona görə bu vəziyyətə gəlmişdir. Sən kimsən? O danışsa mənim haqqımda. Kimsən sən? Mən kiməm? Sən nə bilirsən mən qorumamışam haqqımı? Mən kiməm ki, bu günləri sənin quzun mənim qapımdan içəri girib. O şəxsən. Sən qardaşın günahkardır. Cəzasını da çəkəcək. Çəkməyəcək. Heç kim də çəkməyəcək. Cəza çəkməyəcək. Çıxsın. Xahiş edirəm sizə çıxsın. Güclü bilər. O çıxmayacaq. Ona görə də. Sözünüz var. Çağıracağım üzə. Onda baxaq. Bir şey deyim. Təsir qarəsində kimsə orada deyilir ki, mənə bilər. Özündən böyük evi var ya. Dövlət var qanunu var. Orada deyilir yaxşı olmur. Talih nə deyirsən? Orada deyilir ki, özündən 10 yaş böyülə verib, ən az yaşlı qızdır, 18 yaşa çatmamışdı, deyirlər özündən böyüyə verilib 10 yaş böyünü. Orada deyirlər yaxşı edirlər, nə mənada yaxşı edirlər? Nə mənada yaxşı edirlər ki, səndən yaxşı olacaqdı? Məndən yaxşı olacaq. Bir insan bir insanı sevməyəndə necə yaxşı ola bilər? Sənə inanmasın, gəl bura. Bir insan bir insanı sevməyəndə necə yaxşı ola bilər? Gizlində danışma oradan. Mən bu... Sənsə qriyyəti ilə, tərbiyyəsi ilə masallıdan get maraqlan. Ged onun tritorasına maraqlan gülə. O necə qriyyətli oğlandı? Sən mənim üstümə hücum eləmə ya. Mən hücum eləmirəm. Xalihi qriyyət... Aparın qızı göstərin ekspertə. Xalihi qriyyətlə gör, o qız bu gün buradadır. Mən xayiş edirəm qızı ekspertə. O bu günləri işgəncədən burada gətirib otuzdurub onu. İşgəncədən qutarıb o qız bir... Bir dəqiqə deyəm, qızı aparacaq ekspertə. Qızı aparacaq ekspertə. Sən mənə qız doğmuşsan, əzəb eləmişsən. İşgəncə vermişəm, mən vermişəm. Uşağım bilər, mən bilər. Qriyyətinə görə bu günləri buradadır. Sən kimsən, ə kimsən? Uşağım bilər, mənim uşağımı doğmuşsan, çörək vermişsən, əyinə qalqı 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 q